İktisadiyat hakkında verilişlerde veya megalelerde tez tez işledilen bir söz var. Sebat. Sebat yok ha, sebat. Mesela makro iktisadi sebatlı. Sebat elə sabitlik sözünə oxşadığı kimi o mənanda verir. Davamlılıq, möhkəmlik mənasında işlənir. O, sabit sözüylə eyni köklüdür. Azərbaycan Xalq Cumhuriyyətinin iqtisadiyyatı haqqında danışarkən, Məhəmməd Əmin Rəsulzadə də səbat kəlməsini işlətmişdi. O demişdi ki, dumanlı yollar keçmək və son məqsədə çatmaq üçün biz bir çox fədakarlıq etməli, səbat göstərilməlidir. Hələlik bu qədər. Ən maraqlı məlumatları almaq üçün 90 FM dalğasını dəyişməyin.